Qarabağda baş verən son hadisələr keçirilən etiraz aksiyaları mahiyyət etibarı ilə fiyaskoya uğramış cətdir. Bunu artıq ermənilərin özləri də təsdiqləyirlər. Cəmaz info məlumat verir ki, bölgədə yaşayan ermənilərin baş verənlərlə əlaqəid münasibəti. Həbələ günlər keçdikcə bu addımların heç bir nəticə vermədiyini müşahidə etmələri vaxt içində prosesin nəticəsiz başa çatacağını deməyə əsas verir. Antak bölgədəki ermənləri girov saxlayan, onları öz maraqlarını qurban vermək istəyən separatçılar bunun üçün bütün çirkinliklərə baş vurmaqdan da çəkinmirlər, məsələn, onlar yerli sakinləri təhdid edir. Qorxudurlar Azərbaycanla əlaqələrinin qurulmasının tərəfdarı olan ermənləri isə həbs edib işkəncələr verirlər, hərçənd bu da əbəs hərəkətdir. Çünki uzun müddət belə davam edə bilməyəcək. Amma son günlər Qarabağdakı separatçıların təkliflərlə çıxış etməsi də müşahidə olunur. Vətən gün Samuel Babayan bildirmişdi ki, Azərbaycandan ərzaq alınmasına qarşı çıxmaq olmaz və bununla razılaşmaq lazımdır. Həmçinin o, Bakı ilə danışıqların tərəfdarı olduğunu da demişdir. Bu gün isə Rusiyanın bölgədəki kuklası Ruben Vardanyan təkliflərlə çıxış edib, daha doğrusu, Kremlə arxalanan sadiq köpək bir sürü sersəmləmə yazaraq təqdim edib. O, özünün Facebook hesabında yazıb ki, Qarabağdakı separatçılar bir sıra addımlar atmalıdırlar. Məsələn, onun təklifinə görə Ermənistan və Azərbaycan arasında son 5 il ərzində aparılan danışıqların stenoqramını İrəvan hakimiyyətindən tələb etmək lazımdır. Rusiyanın kuklası bütün bunların fonunda əsl niyyətini, həbələ Kremlin istəyini də dilə gətirib.